Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərara əsasən ötən gün saat 06:00-dan Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sərnişin daşıma fəaliyyəti bərpa edilib. Bu barədə Metropoliteni açıqlamasından bildirilir. Mayın 9-da metronun 20 yanvar stansiyasında 1986-cı il təvəllüdlü Bakı şəhər sakini Nicah Rəhmanoğlu polisin tibbi maska taxmaq barədə göstərişinə məhəl etməyərək onunla mübahisə edib və inzibatı məsuliyyətə cəlb olunub. İnzibatı Xətərlər Məcəlləsinin 535.1-ci maddəsinin tələblərinə zid hərəkət etmiş vətəndaş Yasama Rayon Məhkəməsində səhvini itiraf edib. Ümumən Metropoliten ərazisində 167 nəfərə rəsmi xəbərdarlıq edilib. Qayda pozuntusuna təşəyyül verəcəkləri təqdirdə İnzibatı Xətərlər Məcəlləsinə uyğun məsuliyyətə cəlb olunacaqları onlara bildirilib.